Salam dəyərli izləcilərimiz. Bu gün sizə hazır kreditdə olan, bu gördüyünüz tam təmirli mənzili təqdim etmək istəyirəm. Daxili kredit axtaran Bütün izləyicilər bu videonu diqqətlə izləsin. Mən sizə bir azdan bütün şərtləri də başa salacağam. Bu gördüyünüz mənzil Yeni Yasamalın tam mərkəzində yerləşir. Bravo supermarketlə üzbəüzdə, 100 20 mərtəbəli binanın 20-ci mərtəbəsində. Və onu da qeyd etdim ki, mansar tipli mənzildir. Lakin gördüyünüz tavan hündürlüyü adi mənzildən heç bir fərqi yoxdur və ən əsası da mənzilin tavanı üstü betondur. Ən yəni, digər mənsatlarda izolasiya olunur, üstü bağlanır, lakin bu mənzilin üstü tamamilə beton, yəni yağış suyu, hər şey bir qədərə səs belə yoxdur. Adi mənzil kimidir, adi mərtəbədir, heç bir fərqi yoxdur. Deməli, mənzilimiz 1 otaq 63 kvadrat, gördüyünüz çox geniş bir mənzildir. Yəni otaqların belə deyək, proyekti çox gözəl verilmiş planı kvadrat otaqlardır. Mətbəxi də göstərəcəm, çox geniş bir mətbəxi var, həddindən artıq. Proyekt ideal bir proyektdir və gördüyünüz kimi kvadratdır mənzil. Məhz istədiyiniz mebel dizaynını verə bilərsiniz. 63 kvadratdır, bir otaq. Və Keçək mənzilin vaxt dirmədən digər sahələrinə və məlumatları da yavaş-yavaş verim sizə. Və burada da onu qeyd eləyim ki, bu hissədə e, balkon burdan başlayır, mətbəxinin sonunda bitir. Lakin mənzil sahibi bu hissədə qapını bağlayıb burdan istifadə eləmir, mətbəxdən istifadə olunur. Geniş bir mətbəxə də var, e, balkonda var, onu qeyd eləyəcəm. Keçək mənzilinin indi mətbəx hissəsinə onu da sizə təqdim edim. Və Bir daha qeyd edirəm. Mənzilimiz e, bina, yəni e, binanın yerləşdiyi ərazi yeniyəsan malda Bravo supermarketlə üzbərcdə tam mərkəzdədir və qazlı qupsalı binadır. Mənzil də hazırda daxili kreditdə olduğuna görə müqavilədədir. İnşallah, məsələn, yeni alan bir şəxs mənzil sahibi kreditini bağladıqdan sonra qupsasını rahat şəkildə alacaq daxili kreditlə olarkən onu bir daha qeyd etdim videoda izləyicilərimiz var. Bilmirlər ki, yəni məlumat xarakterli olsun. Yəni e, daxili kreditdə hazır kreditlə olan mənzillərdə kursu halaq əsvab verilir mənzil sahibinə. Nə vaxt ki bitəcək, ondan sonra köçsənə əldə eləyəcək. Bu heç bir problemi yoxdur bu sahibinə barədə və bura gördüyünüz mənzilin mətbəxidir və həddindən artıq geniş bir mətbəxi var. Yəni burdan da göstərim sizə. Stol stol buraya şəkilli yerləşir və ortada çox böyük bir geniş ərazi qalır. Yəni adi mənzillərin digər mənzillərin proyektləri var ki, bir çox mətbəxə çox az yer verilir, lakin burada gördüyünüz kimi mətbəx mebeli qurulub öz yerində, bu boyda geniş sahə və stol stol öz yerində. Və mənzilin balkonunda girişi burdandır mətbəxdən. Və mənzil sahibi də e, balkonun üstünü də özü bağlatdırıb, yağışa suya qarşı. Və onu da bir daha qeyd edirəm ki, yəni bəcədə videonun yarısından baxa bilərlər. Mənzilin üstü təmiz betondur. Yarış suyu, hər şey bir kənara, səs belə yoxdur mənzildə. Bəlkəcə mənzilin bu hissəsi xoldu, bunu göstərdim sizə. Girişdən də sağ tərəfdə salon ozelidir. Və salon ozelində kifayət qədər geniş bir ölçüsü var. Onu sizə göstərim. Ümumiyyətlə mənzilin təmirinə söz qolmaz. Hazır bir mənzildir, gir yaşama mənzildir və mənzil sahibi də bəzi əşyaları evdə buraxacaq. Statusual alancılar mənzil sahibi ilə danışmalıdır bu barədə, razılığa gəlinməlidir. Belə izləyicilər, mən vaxt itirmədən sizə son məlumatları deyim və bir daha bu videonu yekunlaşdıraq. Deməli, Yeni Yasamalın tam mərkəzində Bravo Supermarketlə üzbəüzdə yerləşən mənzilimiz, qazlı kupçalı binada, 20 mərtəbəli binanın 20-ci mərtəbəsində, hazır kreditdədir. Və bu gördüyünüz mənzilin üstü mansard tipli olsa da betondur və adi mənzildən heç bir fərqi yoxdur hündürlük baxımından da. Gələk mənzilin e ödəniş şərtlərini. Deməli, ilkin ödəniş 41.000 manatdır bu mənzil üçün və 8 il 4 ay qalıb ayda 550.000 manat. Yəni gördüyünüz bu mənzilə sahib olmaq istəyirsinizsə, ilkin ödəniş 41.000 manat ödəyəcəksiniz və 8 il 4 ay hər ayı 552.552 552 manat üstü istirəm aylıq ödəniş olacaq. 1 otaq 63 kvadrat. Gördüyünüz ideal proyektli planlı mənzildir. Yeniyə samalın bir daha qeyd edirəm mərkəzində qazlı qupcalı binadadır və nə zaman ki kreditin bitirəcəksiz və yaxud da ola bilərsiniz e, hansısa mənzil sahibi birdən bir pul demək istəyər, o zaman da qupsanı almağın heç bir problemi yoxdur. Bir daha qeyd edirəm. Belə izləyicilər. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Kanalı abunə olub videoları bəyənməyi və mənzillər haqqında fikirlərinizi bildirməyi unutmayın. Sağ olun.